Ol gedən yarımdır, ya ixtiyarımdır gedir. Bilməzəm canım mıdır, ya sulu yarımdır gedir. Səndə canım qalmadı, anınla olmuşdur rəvan. Ol mənim ruh rəvanım, yani yarımdır gedir. Canım andan ayrı təndə bir dəm eylənməz mənim. Qəm məni eylər həlak, ol qəm küsarımdır gedir. Qalmadı heç kar varı bu xətai xəstənin. Anun ilə kar barım, hər çivarımdır gedir. Sana heyran olubdur, ta cəmalın görmüşəm, ta göz açıb ol ruh-i fərxəndə falın görmüşəm. Ruz-i şəb dünya içində məstü heyranəm müdam, gecələr uyğu içində ta xəyalın görmüşəm. Dünyəvi übadə mən ovsaf hüsnün söylərəm, baxçada annan bəri qədd-i şümalın görmüşəm.